kimdən isə bu dəqiqə sorsaq, hər hansı bir kişidən sorsaq ki, qadına necə münasibət qurmalısan, hamısı deyəcək ki, hörmət eləmək lazımdır, qayğısına qalmaq lazımdır, sevmək lazımdır. Amma görürsən, bəzən söhbət işə gələndə, hadisəyə gələndə hərdən biraz əsəb oluruq, agresiv oluruq, kişilər güc tətbiq eləyir. Və üzümü tuturam, hər bir dünyanın hər bir kişisindəki qadınlar da hörmətlə davranmaq lazımdır, saygılı olmaq lazımdır. Təbii ki, qadınlar da bu mövzuda böyük yer tuturlar, onlardan çox şey asılıdır. Başa düşməlidirlər ki, qarşı tərəf kişi məxluqu biraz agresiv olur, biraz sərt olur, qadınlara baxanda o qədər yumuşaq olmur və onların da ki, öz dilini tapmaq lazımdır, o yerə çatdırmaq lazımdır ki, kişilər də zorakılıq tədbiq eləsin. Biraz diqqətli olaq münasibətdə qadınlarla, çünki qadınlar cəmiyyətimizdə böyük yer tuturlar. Fikirləşirəm ki, biz onlara hörmətlə yanaşsaq, biz onlarla məhəbbətlə yanaşsaq, daha incə davransaq onlarla, onlar da bizə qarşılıqlı hörmətli olacaqlar, çalışacaqlar ki, bizim də xətrimizə dəyməsinlər, bizi də özümüzdən çıxartmasınlar və bununla da fikirləşirəm ki, yavaş-yavaş bu problemlər cəmiyyətdən qalxacaq.